Üçüncü zərbəsi vuracaq füzuli komandası hal-hazırda. Qeyd edim ki, 2-ci liqanın 15-ci turu çərçivəsində keçirilən Qusar, Füzuli komandalar arasında oyun izləyirsiniz. Oyun Sumqayıtın Kapital Arena stadionunun 4-cü köməkçi meydançasında keçirilir. Qusar komandası hal-hazırda keçirir hücuma, qarşısını alır. Haqverdi Əsanov, Füzuli komandasının futbolçusu, rəqibin hücumunun qarşısını alır. Out, meydan sahibləri atır. Və itirir topu rəqib. İlk hissə gedir, hal-hazırda təxminən 10-cu dəqiqədir. Yenə hücum qurmağa çalışır Füzuli komandası. İtiririk topu. Kobud oyun yenə meydan sahiblərindən oyunçu tərəfindən. Hələ ki hesab 0-0'dır. Qeyd edim ki, Füzuli komandası 14 turdan sonra 29 xalla 4-cü pillədə qərarlaşıb. Eyni xal toplayan Qusar komandası meydan sahibləri 5-ci pillədədirlər. Top bizdə, qapıçımız topu rahatlıqla tutur və irəli atacaq hər halda indi. Ötürməkdir. Əziz Hüseynov, 77 nömrəli futbolçumuz, əsas futbolçularımızdan biri komandanın və kapitanımız bugünkü oyunda.